Bugün bir neçə qazi əlilliyin təyinatı ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin inzibati binasının qarşısında etiraz aksiyası keçiriblər. Etinasızlıqdan hiddətlənən qazilər Nazirliyin binasının giriş qapısını təpiklə sındırıblar. Vətəndaşları Ukraynada qoyub gələn səfirimiz Elmira Axundova Brilliant Dadaşovanın konsertində üzə çıxıb. Azərbaycanla İran arasında hazırda həftədə 2 dəfə həyata keçirilən uçuşların sayını 4 dəfəyə çatdırılması gözlənilir. Mariupolda ruslar Ukraynalı məmurları və könüllüləri edam etməyə başlayıblar. Laçın Beynəlxalq Hava Limanında hazırda mobilizasiya işləri aparılır. Londonda 2. Elizabetin hakimiyyətinin yubileyi şərəfinə parad keçirilir. Qubada avtomobil 10 yaşlı uşağı vuraraq öldürüb. Bu və digər xəbərlərlə daha ətraflı tanış olmaq üçün Yeni Çağ saytına daxil ola bilərsiniz.